Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Basarkesar rayonunun Zod istiqamətində yerləşən atəş mövqeylərindən Azərbaycan ordusunun Kəlbəzər rayonu istiqamətində yerləşən mövqeylərini min atanlardan atəşə tutur. Bir az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən zəruri cavab tədbirləri görülür.